Salam dostlar. Mən sizə keçən dərsimizdə count if, count ifs funksiyaları haqqında məlumat verdim. Bu funksiyalar müəyyən şərtlərə görə xanaları saymaq üçün istifadə olunurdu. Bəzən belə deyək, təlimlərdə də iş həyatında da çox sualı verilən bir məqam var. İstəyirəm o haqqda sizə məlumat verim. Gəlin bu hissələri hələlik gizlədək ki, bizim fikrimizi dağındırmasın. Baxın, belə bir sual verilir. Deyək ki, bir xanaya biri paylaşdıqca artar. Gəlin, birleşik yazım ki, fikrimi daha yaxşı izah edeyim. Belə bir söz yazmışıq. Sual verilir ki, burada mən istəyirəm ki, A hərflərinin sayını tapam. Məsələn, kiçik A hərflərinin neçə dəfə iştirak edibsə, onların sayını tapam. Deməli, məqsəd aydındır ki, burada A hərflərinin sayını tapam. Bunu əlavə ədinsi yükləməklə, baxın, mən qutuz ədinsi yükləmişəm. Bu haqda sizə məlumat verəcəm, bu ədinsi haqqında. Belə deyək ki, həmin ədinslər bizə imkan verir ki, bu tipli məlumatları sayaq. Bəs həmin ədinslər bizim kompüterimizə yüklənilə olmazsa, biz bu işi necə həyata keçirərik, bu haqda məlumat verim. Deməli, alqoritma budur ki, biz hansısa bir prosesləri yerinə yetirərək, həmin simvolların sayını tapmaq lazım olacaq. Biz onu eləməliyik. Onun üçün nə edəcəyik? Birinci, baxın, istifadəsi buraya yazacaq. İ simvolunun sayını tapaq. Biz sağda həmin İ simvolunun neçədən olmasını tapmalıyıq. Onun üçün məntiq necə olacaq? Gəlin, məntiqi izah edək. Paint-ə açıram. Böyüdə. Yazıram. Bilik paylaşdıqca artar. Belə bir tekstimiz var. Bu tekstdə biz i hərfinin sayını tapmaq istəyirik. Alqoritmi olaraq biz bunun ümumi sayını tapacağıq ki, burada ümumiyyətlə neçə dənə simvol var? 3, 5, 7, 9, 11. Nəsə. Deyək ki, məsələn, 21 ədəd simvol var. Düzdürmü? Sonra biz bu simvollardan i-ləri götürüb boşluqlarla əvəz edəcəyik. Yəni, belə bir şey olacaq. BLK paylaşdıqca artar. Onun sayını tapacaq. Deyək ki, bu say da olacaq 18. Və 21-dən 18-i çıxacaq. Olacaq bu i-lərin sayı. Yəqin ki, məntiq aydındır. Nə edəcəyik? Biz i-ləri saymaq üçün həmin i-ləri boşluqla əvəz edə bilirik. O şəhətə keçəcəyik, ümumi saydan həmin sayları çıxacaq. Gəlin sayaq. Bizə dediyim ki, birinci lazımdır ki, i-ləri boşluqla əvəz edək. Bunu substitute funksiyasını əvəz edəcəyik, bu haqda keçmişik. Deyirəm ki, bu teksti old text olaraq ötürəm ki, i simvolunu boşluq simvolu ilə əvəz edək. Və enter tıqlasam, bunu i yazaq, mən belə bir nəticə qaytarmış oldu. Mən bunun uzunluğunu tapıram. Baxın, bura kimi kat edirəm. Kat edirəm, deyirəm, len uzunluğunu tap. Həmin teksti ötürdüm. Bizə qaytardı ki, bunun uzunluğu 19-dur. Qeyd edirəm ki, burada bu onda olacaq 22, bu olacaq 19. Sonra deyəcəm ki, get ümumi bu tekstin uzunluğunu tap. Sonra həmin uzunluqdan substitute elə də, yəni i-ni boşluqla əvəz elə, onun fərqini tap, mənə qaytar. O, bizə i simvolunu qaytardı. Əgər a yazsam, yenə üst qaytardı, çünki burada a üst dəfət iştirak edib. Gəlin, l simvolu yazaq. Hə, üzr istəyirəm, burada biz i-ni əlindən ötmüşük, gəl, burayla ötürək. Baxın, l deyir, iki dəfə çıxış edib, həqiqətən bir iş paylaşıcısı artar. Məsələn, b hərfi yazıq, yazacaq, bir dəfə iştirak edib. İ yazsaq, yazacaq, üç dəfə iştirak edib. Deməli, biz ümumi uzunluqdan i-ləri boşluqlarla əvəz edərək, onlar arasında fərqi tapmış olduq. Və bu yolla biz istənilən simvol arasında simvolların sayını tapa bilərik tekstdə. Qutuzda bu funksiya var. Bu haqda qutuzu keçəndə sizə tam ətrafı məlumat verəcəm. Bu dərsimiz bu qədər. Növbət dərslərimizdə görüşənədək.